Türkiyə məhkəməsi cümə günü Ankaranın Suriyadakı hərbi əməliyyatlarını tənqid etdiyi üçün ötən il həbs olunan və 3 aydır azlıq aksiyası keçirən Kürd millət vəkilini azad edib. Leyla Güvən azadlığa çıxmasına baxmayaraq hələ də terrorist liderlik və Suriyanın Afrin bölgəsinə Türkiyənin müdaxiləsinə qarşı təbliğat aparma ittihamları ilə 31 ilə dək həbs olunmaq təhlükəsi qarşısındadır. Əsasən Kürdlərin yaşadığı Diyarbakır şəhərinin hakimi artıq bir ilə yaxındır həbsdə olduğu üçün Güvənin azad olunmasına qərar verib. Güvənin yaxınlarının verdiyi məlumata görə Kürd militan lider Abdullah Öcalanın həbsxanada təcrid olunmasına etiraz olaraq 79 gündür azlıq aksiyası keçirən xanım millət vəkilinin sağlamlığında problemlər yaranıb. Yəni, sağlığı kritik aşamada annem tahliyə edildi, amma açlıq grevinə devam ediyor. Daha önce de açıklamıştı, tahliyə edilsə de devam edeceğini. O yüzden bu biraz bizim için hani buruk bir sevinç diyebilirim. Yani Güvən keçən il sosial mediada Türkiyənin Abşin dəstəklədiyi, Ankaranın isə terror təşkilatı olaraq tanıdığı Kürd YPG qüvvələrini sıxışdırmaq məqsədi ilə Afrində həyata keçirdiyi əməliyyatları tənqid etdiyi üçün həbs olunan 600 nəfərdən biridir. Leyla Güvən ötən il iyul ayında həbsdə ola-ola Xalqların Demokratik Partiyasından parlamentə millət vəkili seçilib. Partiyanın məlumatına görə HDP-nin keçmiş 10 deputatı hələ də həbsdədir. Bunlara köhnə həmsədirlər Səlahəddin Dəmirtaş və Figen Yüksəkdağ da daxildir. O, azlıqda olduğu müddətdə şəkər, duz və vitaminlərin qatıldığı su ilə qidalanır. Xalqların Demokratik Partiyası bildirib ki, azlıq aksiyasına müxtəlif həbsxanalardan olan 250 məhkum və siyasətçilər də qoşulub.